Videomuza keçməzdən öncə kanala abunə olmağı unutmayın. Sizin dəstəyiniz bizim üçün önəmlidir. Rusiya Xarici İşlər Naziri Sergey Lavrov Ukraynanın bütün təxribatlarına cavab veriləcəyini deyib. Telegraf.com xəbər verir ki, Russia Today telekanalına müsahibə verən Lavrov Ukrayna hökumətinə mümkün təxribatlarla bağlı xəbərdarlıq edib. Moskvanın Kiyevdəki şahinlərə qarşı durmanı böyütməmək üçün xəbərdarlıq etdiyini söyləyən nazir, qəlbin və Ukraynanın hesablamalarının çox sadə olduğunu, Rusiya sərhədlərinə yaxın qoşun yerləşdirməklə bölgədəki güc balansını dəyişmək istədiklərini vurğulayıb. Rusiya lideri Putin dünən Müdafiə Nazirliyində keçirilən görüşdə bunu çox açıq şəkildə dedi. Hərbi texniki cavab da daxil olmaqla ətrafımızda yarana biləcək təhlükəyə cavab vermək üçün bütün lazımi vasitə və imkanlarımız var, Lavrov qeyd edib. Rusiya Müdafiə Nazirliyinin rəhbərliyi ilə geniş tərkibdə görüşdə çıxış edən Vladimir Putin ABŞ və NATO-nun Rusiya sərhədlərinə yaxın bölgələrdə hərbi fəaliyyətinə reaksiya verib. Qərbin aqressiv davranışlarını davam etdirəcəyi təqdirdə Rusiyanın hərbi texniki tədbirlər görməli olacağı barədə xəbərdarlıq edən Putin, ölkənin təhlükəsizliyini və suverenliyini təmin etmək üçün hər cür hüquqa malik olduqlarını deyib. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.